gördük hörmətli futbol həvəskarları. Lider TV'nin canlı efirində Tofiq Bəhrəmovun Respublika stadionunda ölkə çempionatının bu mövsümün ən diqqət çəkən görüşü yarışlarda kimin qalib gələcəyinin müəyyənləşməsində müstəsna rol olacaq bir görüş. Meydan sahibi rolunda çıxış edən Ağdamın Qarabağ Azərsun komandası Bakının Neftçi kollektivini qəbul edir. 6 top keçiriblər. Bu Neftçiyə nisbətən 8 top çox deməkdir. Öz qapısından isə 13 top buraxıb, yəni Neftçidən 1 top az. Komandaların heyəti ekranlara gəlir. Qarabağ Azərsun kollektivi qapını Eduard Kokoyev qoruyur. 2 nömrəli oyunçu Aslan Kərimov, 13 İlham Yadullayev, 6 Vüqar Quliyev, 14 Ruslan Musayev, 7 nömrəli oyunçu komandanın kapitanı Elmir Xankişiyev, 8 Azər Cabbarov, 15 Mübariz Orucov, 10 Emin İmamaliyev, 9 Samir Musayev, 11 Arif Mirzayev. Qarabağ Azərsun klubunun baş məşqçisi Şahin Diniyevdir. Ehtiyat oyuncuların da adlarıyla tanış olursunuz. Qapıçı Elçin Cəfərov, 18 Namik Həsənov, 16 Şota Çıxayidzi, 4 Hüseyin İskəndərov, 3 nömrəli Səttar Əliyev, 17 Vüqar Nadirov və 5 nömrəli oyuncu Elmir Aliyev. Bütün futbol maçı ərzində böyük coşku, böyük vətən sevgisi. Neftçi komandasının qapısını Hüseyin Məhəmmədov qoruyur. 2 nömrəli oyunçu İqor Getman, 14 Rəşad Sadiqov, 19 Ruslan Abbasov, 4 Emin Quliyev, 22 Zahur Tağızadə, 18 Vidadi Rızayev, 8 Elçin Rəhmanov, 17 Aqil Məmmədov, 9 komandanın kapitanı Qurban Qurbanov və 21 nömrəli oyunçu Nadir Nəbiyev. Bugün Neftçinin ehtiyat oyuncular skamyasında Etibar Tarverdiyev öz maşını ilə gedəcək. 5 nömrəli oyunçu Eltay Aslanov, 6 Rəşad Sadıqov, 7 Mahmud Qurbanov, 10 Vadim Vasilyev, 11 Elşən Qəmbərov və 15 nömrəli oyunçu Samir Abbasov. Bakıda Neftçi komandasının baş məşqçisi Kazbek Toyevdir. Kimsə öz şəxsi maşını ilə burada qazanıb evə. Məndən solda Qarabağ Azərsun. Komandaların heyətini sizə təqdim etdik əziz tamaşaçılar və bir daha xatırladıram ki, görüşün Zöhrab Qədiyev, Ruhullah Kərimov və Munis Abdullayevdən ibarət bir qada idarə edir. Ehtiyat hakim Feyzullayev, görüşün hakim inspektoru Səməd Qurbanovdur. Qarşılayır. Bir-birlərini salamlayırlar. Heyətlə sizi tanış etdikdə yəqin fikir verdiniz ki, hər iki komandanın sıralarında yeni futbolçuların adlarına rast gəlirik. Xüsusilə Qarabağ Azərsunda bugün bütün mövsüm ərzində
kapıcı probleminin halliyle meşgul olan bu kolektif hiç cür meselen istediği kimi yoluna koyabilmir. Fasıla müddetinde daha bir goalkeeper Qarabağ Azersun'a davet edilip Eduard Kokoyev ve o bugünkü görüşte ilk defa komandanın heyetinde meydana çıkacak. Etibar Tarverdiyev ise startta 5 görüşte kapını Qarabağ Azersun'da o korumuştu ve son 6 oyunda da məşqçilər məhz ona etibar etmişdilər ve bu Etibar Tarverdiyev indi Neftçi komandasındadır. Onun şərəfini qoruyur. Baş hakimin köməkçiləri Ruhla Kərimov ve Munis Abdullayev torun vəziyyətini yoxladı ve bu cür məqamlara da adətən biz ölkə çempionatlarının oyunlarında çox az-az rast gəlirik ki, bunlar referlərin diqqətindən çox vaxt yayınırdı ve təqdirə layiqdir ki, indi referlər üzərinə düşən vəzifənin öhdəsindən qanuna uyğun, təlimata uyğun gələrək torun vəziyyətini yoxlayır. Baş hakimə bu barədə məlumat verir ki, hər şey qaydasındadır və oyunu başlamaq olar. Zöhrab Qədiyev Neftçi komandası top oyuna daxil elədi. Komandanın qapısı ekranlarda sağ tərəfdədir. Hələ ki topa nəzarəti Bakılılar əllərində saxlayır. Qarabağ futbolçuları meydanın mərkəzində indi. Topu ələ keçirmək üçün rəqibin üstünə gedir, ancaq istəyinə nail ola bilmir və Neftçinin ilk kəsər hücumu Qurban Qurbanov Kərimi meydançasında topuna yaxşı ötürülmüşdü, ancaq müdafiəçilər sahibliyi itirmədilər. Emin İmamaliyev sol cinahdan topu kapı karşısına ötürür, orada hakim qaydanın pozulduğunu bildirir. Qarabağ Azersunlu orada Samir Musayev idi, topunda mübarizə aparan zaman rəqibə karşı köpüklük etdi. Hüseyin Məhəmmədov bu komandalar arasında birinci dövrə qarşılaşmasında paytaxt futbolçuları 2-0 hesabı ilə qələbə əldə etdi və Bakıxanov qəsəbə stadionunda keçirilən o görüş də maraqlı mübarizə ilə yadda qaldı. Aslan Kərimovu yıxırlar. İlham Yadullayev, o da Qarabağ Azərsunun bu ilki mövsümdə heyətində ilk oyununa çıxıb. Çempionatın ən məhsuldar oyuncusu Samir Musayevdir. Bildiyiniz kimi o rəqib qapılarından bu il 19 top keçirib. İkinci sırada isə Neftçinin forvardı Vadim Vasilyevdir. 16 top, lakin Vadim start heyətdə meydana çıxmayıb və o ancaq ehtiyat oyuncular skamyasında əyləşib. Bugün həm də çempionatın bombardirlərinin nəyə qadir olduqlarını qatı qarşısında gərgin vəziyyət yaranmışdı, ancaq top Kərimi meydançasından uzaqlaşdırılsa da təhlükə hələ sovuşmayıb. Emin İmamaliyev müdafiəçinin keçə bilmir.
topu ötürme ise ünvansız olur. Hemen zonada Qarabağ Azersun komandasının üzvlərindən heç kim yok idi. Məcbur etdi və indi yenə də out bu dəfə Neftçi atacaq. Bugün keçirilən görüşlərin anonsu. Aslan Kerimov topu komanda yoldaşına götürdükten sonra bir qədər sağa meyilləndi, ancaq İlham Yadullayev topu ön xətdəki oyunculara ötürdü. Qeyri dəqiq Getman. Qurbanov top meydandan çıxmayıb. Uzun ötürmə qeyri dəqiqdir və meydanın mərkəzində topuğunda mübarizə qayda pozulur. Neftçinin 4 nömrəli oyuncusu Emin Quliyevə qarşı köbutluq edilmişdi. Ünvansız daha bir ötürmə. Mübariz Orucov təhlükəli oynadı. Neftçinin hücumu yenə də cərimə meydançası yaxınlığında ötürmələr ünvanına dəqiq çatmır və bu üzrən də qapılar qarşısında təhlükəli vəziyyətlərin yaranması mümkün olmur. İndi yenə də arxaya gördünüz götürmədən sonra 2-3-cü ötürmədən sonra top rəqib oyuncuya qismət olur. Qurbanov Aslan Kərimov topu qapı xəttindən çıxarır və bugünkü görüşdə ilk künc zərbəsi. Vidadə Rızaev daha bir ötürmə, yenə də ötürmənin qarşısı kəsilir. Samir Musayev komanda yoldaşlarına hücum üçün geriyə çəkilən Samir Musayev topu meydandan çıxarır və Neftçi ikinci dəfə künc zərbəsi vurmaq hüququ qazanır. Yenə də Vidadə Rızaev komanda yoldaşı ötürməni qəbul edərkən səhv etdi. Hörmətli futbol həvəskarları, xatırladım ki, çempionluq uğrunda 3 komanda mübarizə aparır. Turnir cədvəlində 21 qrupdan sonra Neftçi komandası başçılıq edir. Kokoyev topu qətli zərb ilə irəli vurur və indi top uğrunda mübarizədən Ağdam futbolçuları qalib çıxır. Emin Məlif sağ cinaha keçib. Şənkir komandası gedir. Hələ ki, ərazi üstünlüyü və topa nəzarət baxımından Neftçi futbolçuları
daha ve aldılar ve komandanın bir neçə hücumu dikkat çekir. Emin Guliyev'in kapı karşısına son belə ötürməsi alınmadı ve out Qarabağ Azərsun atacak Mübariz Orucov. Samir Musayev'le oynadı, top ondan kabul etti. Emin İmamaliyev. Ve indi Qarabağ Azərsun da ilk künç zərbəsi vuracak. Onuncu dəqiqə gedir. Qarabağ Azərsun Neftçi 0-0. Bugün kapitan kimi meydana çıkmış Elmir Xankişiyev idi. Onun cərmə meydançasına ötürməsi də kəsərlə alınmadı. Emin Quliyev top irəli vurarkən səhv edir. Və nəticədə Qarabağ Azərsun futbolçuları topa yiyələnirlər, ancaq top itirilir və Neftçinin əks hücumu alına bilər. Qurbanov Emin İmamaliyevi yaxşı keçdi. Sol cinahdan topu qapı qarşısına ötürmək istəyir. Orada İlham Yadullayev topu bir qədər uzaqlaşdırır. İndi Neftçinin hücumu təhlükəli ola bilər. Qapı qarşısına ötürmə, zərbə, top qapıdadır. Hesabı açıb. Onun necə vurulduğunu bir daha izləyirik. Müdafiənin sol cinahında rəqib oyunçunu nəzarətsiz bıraxan Qarabağ Azərsun futbolçuları qapı qarşısına təhlükəli ötürmənin qarşısını kəsə bilmədi və topa yiyələnən Qurban Qurbanov fürsəti qaçırmadı. 11-ci dəqiqədə Neftçi komandası hesabda irəli çıxır və indi Qarabağ Azərsun futbolçuları topu meydandan çıxarırlar. Neftçinin azarkeşlər zədələnmiş oyuncusuna sevgilərini yardım göstərməsini şərait yaratmaq məqsədilə. Qurbanov! Qurbanov! Görüşün əvvəli qeyd etdi ki, Neftçinin ərazi üstünlüyü ilə başladı komanda. Ön xəttdə rəqibinə nisbətən daha kəsərli təsir bağışlayırdı və gah sol gah da sağ cinahdan bir neçə hücum təşkil edən Bakılılar hesab açmağa müvəffəq oldular və indi siz ekranlarda indiki vəziyyətdə turnir cədvəlində yaranmış hazırda vəziyyət necədir onu gördünüz. Epizodu bir daha izləyirik. Gördüyünüz kimi Qurban Qurbanov Qarabağ Azərsunun 3 müdafiəçisinin əhatəsində olsa da ona zərbə vurmağa mane olan tapılmadı və nəticədə Neftçi müvəffəqiyyət kazandı. İndiki vəziyyətdə Neftçi 57 xala malikdir, Qarabağ 51 xalda qalıb. Şəmkir isə hələ ki Sumqayıtdan hər hansı bir xəbər yoxdur. Bu deməkdir ki, görünür orada hesab da olsa açılmayıb və komandanın demək xalı 48-dir və bu dəqiqədə Şəmkirin hesabında xalların sayı 49. İstənilən kimi alınmadı ötürmə və Hüseyin Məhəmmədov Neftçinin qalkiperi bu
komandalar arasında qeyd etdim ki, ilk birinci dövrədəki görüş 2-0 hesabı ilə Neftçinin xeyrinə başa çatmışdı və həmin oyunda topları Nadir Nəbiyev ilə Vadim Vasiliyev vurmuşdular. Bu futbolçuların heç biri bugünkü oyunda start heyətdə yoxdur. Ancaq həmin oyunda Neftçi hesabı görüşün birinci hissəsinin sonlarında açmışdı. İndi isə oyunun əvvəlində 11-ci dəqiqədə müvəffəqiyyət qazanılması oyunun qalan vaxtı ərzində də mübarizənin gərgin keçəcəyini söyləməyə əsas verir. Meydanın mərkəzində Elmir Xankişiyev idi. Qaydanı pozan Zaur Elçin Rəhmanov 8 nömrəli oyunçu. Ona qarşı köbutluq edilmişdi. Emin Quliyevin ötürməsi ünvanına çatmadı. Vidad Rzaev gecikmişdi. Zonaya oyundan kənar vəziyyət yoxdur. Ancaq hakim Zehrab Qədiyev Qarabağ Azərsunlu futbolçunun qaydanı pozduğunu bildirir. Gördüyünüz kimi Xəzər Şəmkir 0-0, Ədliyə Dinamo orada da hesab açılmayıb. Xəzər Universiteti MOIK görüşündə də tərəflər heç nə ilə fərqlənə bilmir. Şaxtax Samur Şəfa görüşündə də hələ ki hesab 0-0-dır və yalnız hesabın açıldığı oyun Qarabağ Azərsunlu Neftçi qarşılaşmasındadır. Bir daha indiki halda turnir cədvəlində vəziyyət ekrana gəldi. Hər hansı bir dəyişiklik olduqda yenə də sizləri tanış edəcəyik. Zöhrab Qədiyev görüşün oyunda ilk sarı vərəqə Qarabağ Azərsun komandasını səhv etmirəmsə 10 nömrəli oyuncusu Emin İmaməliyevə göstərdi sarı vərəqəni. Aslan Kərimov top meydandan çıxır. Hakimlərin qənaətinə görə onu Neftçi futbolçuları meydandan çıxarmışdı. Görüşün 17-ci dəqiqəsi 1-0 hesabı ilə Neftçi irəlidədir. Daha bir qayda pozuntusu. Rəşad Sadiqov Neftçidə bu adda soyadla digər bir oyunçu Rəşad ancaq o Sadiqovdur. İndi meydanda çıxış edən isə Rəşad Sadiqov komandanın 14 nömrəli oyuncusu. Top məhz ona ötürdü və meydanın mərkəzində paytaxt futbolçuları topa nəzarət edir. Vidadi Rzaev Qurbanov Elmir Xankişiyev, Qarabağ Azərsunun kapitanı Mübariz Orucovun hərəkət istiqamətini götürmüşdü, ancaq Ruslan Abbasov özünü vaxtında yetirdi o nöqtəyə, topu meydandan çıxardı. Və bu yolla Qarabağın hücumunun kəsərli alınmasına mane oldu. İlham Yadullayev oyundan kənar vəziyyət.
Amir Musayev oyundan bir kenar vəziyyətdəydi. Rolla Kerimov bu anı nəzərdən kaçırmadı. Vidadır Zayev, Emin Quliyev hücuma koşulur, Qurban Qurbanovla yaxşı oynadı və qapıya zərbə vurmaq üçün imkan yaranmışdı Kokoyev bu epizodda. Topu son anda rəqib oyunçunun ayaqları altından götürə bildi, ancaq sadəcə topu bir qədər uzaqlaşdırmaqla həlledici zərbənin vurulmasının qarşısını kəsdi Neftçi komandası. Növbəti dəfə müvəffəqiyyət qazanmağa yaxın idi. Mübariz Orucov rəqib oyunçunun birindən ikisindən keçir, sonra topu komanda yoldaşından qəbul edərək cərimə meydançasına daxil olur, ancaq orada iki oyunçunun əhatəsindən çıxır, ancaq hakim qaydanın pozulduğunu bildirir. Mübariz Orucov sonda topa yiyələnmək üçün sona dək mübarizə apardı, ancaq sonda yalnız rəqibə qarşı köbudu oynamaqla topa sahib çıxdı. Zöhrab Qədiyev isə təbii ki oyunu saxladı. Görüşün 21-ci dəqiqəsi gedir 1-0 hesabı ilə. Neftçi Qarabağ Azərsunla görüşdə irəlidədir. Samir Musayev onu tutup saxlayırdılar. Sol cinahdan, hücumun sol cinahından Elmir Xankiyev. Cərimə meydançasında Qarabağ Azərsunun 5 futbolçusu var. Hətta müdafiəçi Aslan Kərimov və İlham Yadullayev də cərimə meydançasına gedib, rəqib cərimə meydançasına. Emin İmaməliyev ilə komandanın 6 nömrəli oyunçusu Vüqar Quliyev arxada dayanmışdı. Aslan Kərimov arxaya çəkilərək topu qəbul etdi və növbəti hücumun təşkili Zöhrab Qədiyev oyunu saxlamadı. Çünki top zərər çəkən komandanın üzvlərində qalmışdı. Aslan Kərimov cərimə meydançasına ötürmə. Müdafiəçilər daha cəld tərpənərək təhlükəni soruşdururlar. Elmir Xankiyev topa çatır, ancaq yox, onu saxlaya bilmir. Out. Hörmətli futbol həvəskarları, keçən əsrin SSD çempionatının oyunlarından sonra bugün ilk dəfə olaraq milli çempionat oyununda Respublika stadionu yenə də tamaşaçılarla doludur. AFFA'nın yeni rəhbərliyi və futbolumuzda olan dövlət qayğısı nəticəsində biz ümid varıq ki, Azərbaycan futbolu yeni inkişaf səviyyəsinə qalxacaq və Azərbaycan futbolu beynəlxalq aləmdə özünə layiq yer tutacaq. İlham Yadullayev, Aslan Kərimov, bütün futbol həvəskarlarını bu futbol bayramı münasibətiylə təbrik edirik. Emin İmaməliyev ilə oynayır. Top yenidən arxaya İlham Yadullayev ötürülür. Elmir Xankiyev Qarabağ Azərsunun hücumu mübariz Orucov sağ cinahdan topu qapı qarşısına ötürür. Neftçinin qapısı qarşısında təhlükəli vəziyyət yaranmışdı. Dirəkdən top geri dönür və indi yenidən
zərbə vurmaq üçün imkan var idi. Daha bir zərbə top qapıdan keçir. Qarabağ Azərsin futbolçuları 24-cü dəqiqədə hesabı bərabərləşdirirlər. Hesab 1-1 olur. Bu epizodda gördüğünüz kimi Neftçi futbolçuları bir anlığa onlara elə gəldi ki, təhlükə artıq sovuşub, top qapı xəttini tərk edir, ancaq dirəyə dəyib geri qayıdan topu ardıcıl olaraq 3-4 zərbə qapıya indirildi. Hesab bərabərdir. 1-1. Yəqin epizodun təkrarını biz izləmək imkanı əldə edəcəyik. Onda topun müəllifinin kim olduğunu sizə çatdıracaq. Ancaq hər halda Qarabağ Azərsin futbolçuları bərabərlik topunu vurmağa müvəffəq oldular. Qarabağ Azərsinin cərimə meydançasında Neftçi futbolçusu zədələnib. Zaur Tağızadə. Demək olar ki, bugünkü görüşdə Qarabağ Azərsunun rəqib qapısı qarşısında yaratdığı ən təhlükəli vəziyyət kimi səciyyələndirə bilərdik. Bayaqki epizodu və həmin məqamda da ardıcıl olaraq rəqib oyuncuya qapıya zərbə endirmək imkanı verən Neftçi futbolçuları sonda topu öz qapılarında gördülər. Zaur Tağızadəyə indi o meydana daxil olur və oyunu davam etdirəcək. Qarabağ Azərsunun kapitanı Elmir Xankişiyev qolun müəllifi. Elmir Xankişiyevdir. Bu futbolçu qeyd etdiyimiz kimi Neftçi ilə oyunda komandanın kapitanı kimi Arif Əsədov bu görüşdə çıxış etmir. Neftçinin Qarabağ Azərsunun kapitanı və bugün komandanı meydana kapitan kimi Elmir Xankişiyev çıxarıb və bunu çox mühüm bir qolla qeyd etdi. Bu ilki mövsümdə Elmir Xankişiyev rəqib qapılarından cəmi bir top keçirib. Bu onun ikinci müvəffəqiyyətidir. Şəmkirlə prinsipial görüşdə də bu futbolçu fərqlənmişdi. Görünür, əsas güclü komandalarla görüşdə belə qollar vurulması bu futbolçunun ümumiyyətlə texnikalı futbolçu kimi təsir bağışlayır Elmir Xankişiyev və bugünkü görüşdə də həm hücumun təşkilində, həm də meydanın mərkəzində təşəbbüsü əl almaqda Elmir Xankişiyevin oyunu diqqət çəkir. Ruslan Musayev idi qaydanı pozan Qarabağ Azərsunun 14 nömrəli oyuncusu. Emin Quliyev. Igor Getman. Top meydandan çıxır.
gol epizodunu bir daha izleyirik. İti bucak altından kapının uzak aşağı küncüne vurulmuştu top ve zərbənin karşısını almak Hüseyin Məhəmmədov için mümkün olmadı. Hakimin qərarına etiraz edilsə də qərar dəyişmədi və qaydanı pozan Qarabağ Azərsun komandası cərimə zərbəsi ilə cəzalandırıldı. İlham Yadullayev Emin İmamaliyev irəliyə bilmədi və topu arxaya Aslan Kərimov ötürür. İlham Yadullayev, Elmir Xankişiyev və hücumun səmti dəyişir. İndi Qarabağ Azərsun futbolçuları rəqib müdafiəsini sol cinahdan yarmağa cəhd göstərir. Arif Mirzəyev Qarabağ Azərsunun 11 nömrəli oyuncusu. Bu da qış fasiləsi dövründə komandanın heyətinə cəlb olunan futbolçulardandır. Elmir Tankiyev topu itirir və Neftçinin əks hücumu cərimə meydançasına ötürmə Aslan Kərimov. İlham Yadullayev də hadisə yerinə vaxtında çatdı. İndi Mübariz Orucov topun ardınca kaçırdı ancaq Qurban Qurbanov Aslan Kərimovdan aralansa da komanda yoldaşına dəqiq götürmə verə bilmədi. Ancaq Neftçinin hücumu davam edir. Digər oyunlarda hadisələrin gedişi ilə tanış olaq. Xəzər Sumqayıt, Şəmkir 0-2, Ədliyyə Dinamo 0-0, Xəzər Universiteti MOYIK görüşündə də hesab açılmayıb. Şaxtax Samur Şapada da həmin vəziyyətdir. İndi Neftçinin xalı 55, Qarabağın 52, Şəmkirin isə xalı 51-dir. Xəzər Universiteti komandası isə 43 xal. Yəni komandaların mövqeyində hər hansı bir dəyişiklik baş verməyib. Yəni turnir cədvəlindəki mövqeyindən söhbət gedir. Görüşün 32-ci dəqiqəsi, hesab 1-1-dir. 11-ci dəqiqədə Qurban Qurbanov Neftçinin hesabda irəli çıxardı. 24-cü dəqiqədə isə Elmir Xankişiyev bərabərlik topunu paytaxt futbolçularının qapısına vurdu. Emin Quliyev ötürməsi dəqiq olmur. Qarabağ Azərsun futbolçuları da səhvə yol verir ancaq onların bu səhvindən rəqib komanda istifadə edə bilmir. İmam Əliyev uzun ötürməklə hücumu kəskinləşdirmək istəyir. Ekranın küncündə yarı çəkdə son durum atamış ola bilərsiniz. Vüqar Quliyev topu meydandan çıxarır və Neftçinin hücumu Zahur Tağızadə bir qədər arxaya Vidadi Rızayev ötürür topu və Neftçi hücumun səmtini dəyişəcəkmi? Yox, dəyişmirlər və ümumiyyətlə istənilən kimi ötürmələrdə dəqiqlik istənilən kimi alınmır və gördüyünüz kimi hücumu qarşısına alan Qarabağ Azərsun futbolçuları da dəqiq oynamırlar. Ancaq Qarabağ Azərsun komandasından 6 nömrəli oyunçu Vüqar Quliyev zədələnib, ancaq tibbi yardım olmadan da o mübarizəni davam etdirir. Emin Quliyev, Vidad Rızayev, Ruslan Abbasov oyundan kənar vəziyyət.
Neftçi komandasının oyuncuları oyundan kenar vəziyyətə düşmüşdü. İlham Yadullayevin ötürməsi də çox qeyri dəqiq alınır və Ruslan Abbasov autdan top oyuna daxil etdi. Elmir Xan Kişiyev. Samir Musayevin çempionatın ən məhsuldar oyuncusu. Rəqib komandanın müdafiə zonasında gərginlik yaratmaq üçün çox çalışır, ancaq onun məhsuldar oyun nümayiş etdirməsini diqqətdən qaçırmayan Neftçinin müdafiəçiləri Samir Musayevin niyyətlərinin qarşısını vaxtında kəsə bilir. Qusarda Şahtar Samur Şəfa görüşündə də hesab açılıb. Meydan sahibləri 1-0 hesabı ilə irəlidədir. Şahtar Samur komandası da Yüksək Liqanı tərk etməyə namizədlər sırasında bu kollektivində adı hallanır. 21 görüşdən 18 xala malikdir və Şəfa ilə oyunda qazanılacaq qələbə komandanın elitada yerini qorumaq yolunda çox mühüm addımlardan biri ola bilər. Qarabağ Azərsun Neftçi görüşündə isə 36-cı dəqiqə gedir. Hesab 1-1-dir. Qurban Qurbanovun 11-ci dəqiqədə vurduğu topa 24-cü dəqiqədə Elmir Xankişiyev cavab verib. Outdan topu Bakılılar atacaq. Oyunun sürəti bu dəqiqələrdə bir qədər aşağı düşüb. Hesabın bərabərləşməsi Neftçi komandasının da arxa zonada daha diqqətli olmağa sövq edir bu kollektivi. Çünki yaranmış kiçicik bir imkan dərhal rəqib komanda bundan istifadə edə bilər. Bu mənada indi Neftçi futbolçuları heç də böyük qüvvə ilə irəli atılmır. Oyunun əvvəlində isə bir başqa mənzərə vardı. Xüsusilə Emin Quliyev tez-tez hücuma qoşulurdu. İndi isə o mövqeyini demək olar ki, tərk etmir. Qurbanov. Neftçinin baş məşqçisi Qazbek Tuayev. Nadir Nəbiyev. Bu komandaların birinci dövrə qarşılaşması ilə bağlı məlumatda mən qeyd etdim ki, 2-0 hesabı ilə Neftçinin xeyrinə nəticələn həmin oyunda Nadir Nəbiyev ilə Vadim Vasilyev fərqlənmişdi, ancaq onun ardınca bu futbolçuların heç birinin oynamadığını da vurgulamışdım, ancaq bu yanlışlığa görə üzr istəyirəm ki, Nadir Nəbiyev meydandadır və Qazbek Tuayev bu görüşdə də ona inanır, şans verib ön xəttə bu futbolçunun imkanlarından istifadə etməyi düşünür. Ancaq hələ ki Nadir Nəbiyev bugünkü görüşdə elə də fərqlənmir. Bir daha bugünkü görüşlərdə son vəziyyət Şəmkir 2-0 hesabı ilə irəlidədir. Digər iki görüşdə hesab açılmayıb. Şahtar Samur Şəfa görüşündə isə meydan sahibləri 1-0 hesabı ilə irəlidədir. Turnir cədvəlinin yuxarı hissəsində liderlər qrupunda son vəziyyət Neftçi 55, Qarabağ 52, xallı 2-ci, Şəmkir 51, xallı 2-ci. Xəzər Universitetinin isə bu dəqiqəyə xalların sayı 43-dür və bu kollektiv 4-cü pillədədir. Qaydanı pozmadan Qarabağ Azərsun futbolçuları topu Zaur Tağızadədən alırlar və özləri əks hücum təşkil edirlər. Uzun ötürmə qeyri dəqiqdir. Neftçi komandası bildiyiniz kimi hazırlığın son mərhələsini Antalya'da təlim məşq toplanışında keçirdi və orada 4 oyunda qüvvəsini sınayan paytaxt təmsilçiləri bir görüşdə də məğlub olmadı.
hazırlığı Belarus'un Minsk şəhərinin Lokomotiv kollektivi ilə yoxlama görüşünə yekunlaşdıran Neftçi həmin oyunda rəqib qapısından 4 cavabsız top keçirdi. Ümumiyyətlə Qurban Qurbanov bir neçə qolun müəllif oldu bu futbolçu. Bugün də Neftçinin ön xəttdə rəqib komanda üçün təhlükə yarada bilən əsas zərbə qüvvələrindən hesab olunur və təsadüfü deyil ki, hesabı da məhz o açıb. Ancaq oyunda qeyd etdiyimiz kimi sürət son bu dəqiqələrdə aşağı düşüb, təxminən 10 dəqiqədir, bəlkə də biraz da artıq, xüsusilə hesab bərabərləşdikdən sonra bir qədər ehtiyatlı oyuna meyillilik hiss olunur hər iki komandada. Birinci hissənin başa çatmasına 5 dəqiqə qalır. Hüseyin Məhəmmədov irəli çıxırdı, ancaq sonda o bir qədər dayandı və Getmanla anlaşıqlı davrandılar. Nadir Nəbiyev Aslan Kərimovdan keçsə də Mübariz Orucovdan ötə bilmədi. Neftçinin 19 nömrəli oyuncusu Ruslan Abbasov idi. Qaydanı pozdu. Mübariz Orucov. Emin İmaməliyev. Rəqibdən ötüb keçə bilmədi və topu da meydandan çıxarır. Hakimə etiraz, bu heç nəyi dəyişməyəcək. Emin İmaməliyevdə bu cür çılğınlıqlar var. Komanda, bu futbolçu bu ilki mövsümdə bir neçə dəfə bunun əziyyətini, belə ağrısını çəkib qırmızı vərəqi ilə cəzalandırıldığı hallar da olub. Ruslan Musayevin tək başına reydinin qarşısını qaydanı pozmadan alır. Neftçi futbolçuları Emin Quliyev konkret o idi. Topu Ruslan Samir Musayevdən alan və indi Neftçinin hücumu daha bir sarı vərəqə göstəriləcək. Ruslan Musayev komandanın 14 nömrəli oyuncusu. Qarabağ Azərsun komandasında ikinci sarı vərəqədir bugünkü görüşdə. Qarabağ Azərsunun növbəti hücum cəhdi. Getman yaxşı oynayır, ancaq burada azacıq ləngimə, nəticədə topu bitirilməsinə səbəb olur. İndi Hüseyin Məhəmmədov komandanı qoldan xilas edir. Mövqeyini tərk edib irəli çıxan qapıçı son anda Qarabağ Azərsun futbolçusunun zərbəsini dəf etməyə macal tapdı. Qarabağ Azərsunun hesab arasında, daha doğrusu hesabda fərqi öz xeyrinə dəyişməyə belə imkan yaranmışdı. Neftçinin müdafiə xəttində bir neçə epizodda belə vəziyyətlər yaranır. Bir qədər əvvəl də Hüseyin Məhəmmədov əvvəlcə topu götürmək üçün irəli çıxdı, ancaq fikrindən daşınaraq dayandı və orada Igor Getman əgər ehtiyatsız hərəkət etsəydi, Neftçinin qapısı üçün təhlükə yaranardı və bunun ardınca da məhz müdafiə zonasında qapıçı ilə müdafiəçilərin anlaşıqlı davranmaması Neftçinin qapısı üçün təhlükə yarandı. Bu isə Qarabağ Azərsunun hesabı bərabərləşdirdiyi andır. Bax, bu məqamda Neftçi futbolçuları təhlükənin sonuçluğunu düşündülər. Cərimə meydançasında gördüyünüz kimi Qarabağ Azərsun futbolçuları tamamilə nəzarətsiz qalmışdılar və onların bir neçə zərbəsi dəf edildikdən sonra Elmir Xankişiyev qapının uzaq aşağı küncünü dəqiq nişan aldı. Bununla hesab bərabərləşdi. Görüşün 24-cü dəqiqəsində. Ona da isə Qurban Qurbanov 11-ci dəqiqədə fərqlənmişdi.
44. dəqiqə birinci hissə başa çatmaq üzrədir. Görüşün əvvəlində Neftçi futbolçuları ərazi üstünlüyü əldə etmişdisə, komanda topa nəzarət əlində saxlayırdı və hesabı açmaqda həmin ana dəqiq meydanda baş verən hadisələrin belə məntiqi yekunu kimi dəyərləndirmək olar, ancaq təxminən 25-ci dəqiqədən başlayaraq, xüsusilə hesab bərabərləşdikdən sonra meydanda tam bərabər oyun gedir və nisbətən ərazi üstünlüyü indi Qarabağ Azərsunun tərəfindədir. Neftçi komandası meydanın mərkəzini çox lən keçir və bu da hücumların kəsərli alınmamasına gətirib çıxarır. İndi yaxşı ötürməkdir. Ancaq İlham Yadullayev də dəqiq oynadı. Nadir Nəbiyev top meydandan çıxır. Nadir Nəbiyev Qarabağ Azərsunun 3 futbolçusu nəhatəsində idi. Ruslan Abbasov Ağıl Məmmədov topu arxaya və indi Getman mərkəz qatı keçdikdən sonra topu cərimə meydançası önündə mövqə seçmiş komanda yoldaşını ötürmək istədi, ancaq ön xəttdəki oyunçular istənilən kimi hücumu inkişaf etdirə bilmədi. Qarabağ Azərsunun hücumu təhlükəli ola bilərdi. Arif Mirzəyevin zərbəsi güclü alınmadı. Qusardı isə Şahtax Samur Şəfanın qapısından gördüyünüz kimi ikinci topu keçirib. Top meydandan çıxmışdı artıq. Qapı qarşısına ötürmə edilərkən top meydandan çıxmışdı. Hüseyin Məhəmmədov, Neftçinin qapıçısı. Vidadi Rızaev topu rəqib müdafiəçilərinin əhatəsində qəbul etdi və itirdi. Qarabağ Azərsunun əks hücumu sol cinahdan təhlükəli ola bilər. Qapı qarşısını ötürmə, oyundan kənar vəziyyət yox idi. Samir Musayev nəhayət görüşün birinci hissəsinin sonunda müdafiəçilərdən yayına bildi, ancaq topa çata bilmədi. Emin Quliyevin ötürməsi topu müdafiəçilər geri qaytarır. İlham Yadullayev və görüşün birinci hissəsi başa çatır. 11-ci dəqiqədə Qurban Qurbanov Neftçini hesabda irəli çıxardı. 23-cü dəqiqədə Elmir Xankişiyev bərabərlik topunu qurdu. Qarabağ Azərsun Neftçi birinci hissədən sonra ilk 45 dəqiqədən sonra hesab 1-1-dir. Mərkəz Ordu İdman Klubu Xəzər və Şəfa ilə görüşlər gözləyir. Bakılı oyunu istisna olmaqla digər 3 maçda hesabına növbəti 3 xalı əldə yazmaq Neftçi üçün çətin olmamalıdır. Və beləliklə görüşün ikinci hissəsi başlayır. Komandaların heyətində hər hansı bir dəyişiklik baş verməyib. Beləliklə hesab 1-1-dir. 11-ci dəqiqədə Qurban Qurbanov Neftçini hesabda irəli çıxardı. 24-cü dəqiqədə isə Elmir Xankişiyev bərabərliyi bərpa etdi. Arif Mirzəyev topu əllə saxladı və Zöhrab Qədiyev onun bu hərəkətini sarı vərəqə ilə futbolçunu sarı vərəqə ilə cəzalandırır. Top uğrunda mübarizə zamanı aşkar əllə oyun və görüşün baş hakimi Zöhrab Qədiyev bunu nəzərdən qaçırmır. Baş hakimin köməkçiləri Munis Abdullayev və Ruhullah Kərimovdur. Ehtiyat hakim Feyzullah Feyzullayev görüşün
inspektörü Kurban Samet Kurbanov'dur. Qarabağ Azarsın komandasının sürətli əks hücumu Emin Momaliyev nəhayət özünü o zonaya yetirdi və komanda yoldaşından ötürməni qəbul etdi. Ancaq qarşısında Neftçinin 3 futbolçusu var, onları keçmək Eminə müəssər olmur. Elmir Xan Kişiyev topu itirir və indi Neftçinin əks hücumu Emin Quliyev. Top meydandan çıxmışdı. Qurbanov topu saxlaya bilmədi. Arxaya ötürmək istəndən kimi alınmamışdı və Neftçi futbolçu bir qədər cəhd tərpənsə hədəfdə topa sahib çıxa bilərdi. İlham Yadullayev, İmam Əliyev, Vüqar Quliyev, Xan Kişiyev. Qapı qarşısına ötürmə, top cərimə meydançasından uzaqlaşdırılır. Qarabağın hücumu davam edir, qüvvətli zərbə. Hüseyin Məhəmmədov topu çıxarır, dirəyə dəyib geri qayıdır top, daha bir zərbə top qapının üstündən keçir. Ancaq bir qədər əvvəl Zöhrab Qədiyev Qarabağ Azərsun futbolçusunun qaydanı pozduğunu bildirmişdi. Qarabağ Azərsunun hücumu çox təhlükəli alındı. Epizodu bir də izləyək. Ruslan Musayevin zərbəsi kifayət qədər təhlükəli alınmışdı və Hüseyin Məhəmmədovun topa azacıq toxunuşu kifayət etdi ki, top qapıya daxil olmasın. Ancaq qapı tri Neftçini ikinci qoldan xilas etdi. İkinci sənin əvvəlində Qarabağ Azərsunun belə bir hücumu ilə yadda qaldı və bir qədər əvvəlki fikrə qayıdaraq qeyd edim ki, Neftçi üçün müəyyən mənada heç-heçə onu qane edən nəticədir. Qarabağ Azərsun isə ölkə çempionu adını qazanmaq üçün mütləq bu oyunda qələbə qazanmalıdır. Yalnız bu təqdirdə Qarabağ Azərsun bu yolda iddialarını davam etdirə bilər. Və maraqlıdır ki, əgər görüş Qarabağ Azərsunun xeyrinə başa çatarsa, o halda hətta Şəmkir üçün də imkan yaranmış olacaq. Yəni komandaların Neftçinin, Qarabağ Azərsunun və Şəmkirin imkanları müəyyən mənada bərabərləşəcək. İlham Yadullayev topa toxunmur və Eduard Kokoyev Vüqar Quliyev İlham Yadullayev ile oynuyor. Ruslan Musayev, Elmir Xan Kişiyev, o da irəliyə bilmədi və müdafiəçi Aslan Kərimov ile oynadı. Samir Musayev sonda ötürmə ona edilmişdi, ancaq müdafiəçilər daha cəhd tərpəndilər. Vüqar Quliyevin istəyi qapı qarşısına ötürməkdir, ancaq top birbaşa Hüseyin Məhəmmədovun üstünə getdi. Oyundan kənar vəziyyət. Getman Ruslan Abbasov sağ cinahdan Zaur Tağzadə irəliyirdi, ona ötürmə dəqiq alınmadı. Out, Qarabağ Azərsun atacaq.
Neftçi futbolçuları topa nezaret edir. Igor Getman yine de Zahir Tağızade'ye geriden götürme ve Qarabağ Azersun futbolçuları topa sahip çıkır. Qarabağ Azersun'un 8 numaralı oyuncusu Azer Cabbarov. Onun ötürmesinden sonra out alındı İlham Yadullayev'in. Mübariz Orucov ünvanlanmıştı bu ötürme ancak top ona çatmadı. Ünvansız ötürmeler birbirine əvəz edir. Emin İmaməliyev. Şeyh Məhəmmədov. Neftçinin növbəti hücumu. Zahur Tağızadə. Qurban Qurbanov topu kabul etdi ancaq kapıya zərbə indirməyə macal tapmadı. Müdafiəçilər özünün vaxtında o zonaya yetirdilər və Qarabağ Azersunun əks hücumu. Rəqib müdafiəsini sağ cinahdan yarmağa cəhd göstərir Qarabağ futbolçuları. Top meydandan çıxır, künçdən zərbə. Bu görüş ərzində Qarabağ Azersunun künç nöqtədən topu ona daxil edəcək ikinci haldır. Ümumiyyətlə Neftçi də iki dəfə topu künçdən vurub. Qarabağ Azersunun heyətində dəyişiklik edilir. 11 nömrəli oyunçu Arif Mirzəyev oyundan çıxdı və onun yerinə 17 nömrəli oyunçu Vüqar Nadirov daxil olur. Şahin Diniyev Nadir, Vüqar Nadirovu oyuna daxil etməklə ön xəttə oyunu bir qədər də canlandırmaq niyyətindədir. Gənc perspektivli bu futbolçu bəzi oyunlarda əvəz edildiyi anlarda müvəffəqiyyət qazanıb indi oyuna daxil olan kimi Vüqar Nadirov müvəffəqiyyət növbəti dəfə uğur qazana bilərdi. Onun zərbəsini Hüseyin Məhəmmədov geri qaytarıb sonra topu tutduqdan sonra zədələnir Hüseyin Məhəmmədov və bir Neftçinin qapısı qarşısında yaranan bu gərginlik hər halda çox böyük. İkincisi də ikinci dəfədir Qarabağ Azersun futbolçuları müvəffəqiyyətə bu qədər yaxın olurlar. Epizodu bir də izləyirik. Tam nəzarətsiz qalmış Vüqar Nadirov qapıya zərbə indirdi ancaq Hüseyin Məhəmmədov təhlükəni sovuşdurdu. Sumqayıtda Xəzər və Şəmkir komandalarının görüşündə hesab dəyişib. Orada Şəmkir futbolçuları üstünlüklərini bir qədər də artırıblar. 3-0 və əlavə edək ki, topların hər üçünü rəqib qapısından Kənan Kərimov keçirib. Kənan Kərimov heç də mövsümün əvvəlindən Şəmkirdə çıxış etmir, ancaq bununla belə indi o hesabına xeyli top yazıb mövsümdə 14-cü topunu vurub. Artıq 4-cü topu vurub Şəmkir futbolçuları 4-0. Digər iki görüşdə hesab açılmayıb. Xəzər Universiteti Mərkəz Ordu İdman Klubu Ədliyyə Dinamo görüşlərində. Şaxtax Samur isə Şəfa ilə oyunda irəldədir. İki sıfır. Qarabağ Azersun Neftçi görüşündə isə hesab 1-1-dir. Zahur Tağızadə top özündən irəli buraxır və itirir. Elmir Xankişiyev, Vüqar Quliyev. Azər Cabbarova top çatmadı. Hakim qayda pozuntusu qeydə alır və Neftçi futbolçuları Emin Quliyev. Hakim bildirir ki, top hərəkətli ikən ona zərbə indirilmişdi. Neftçinin heyətində dəyişiklik edilir. 8 nömrəli oyunçu Elçin Rəhmanov əvəzlənir. Onun
Eltay Aslanov 5 numaralı oyuncu. Eltay Aslanov oyuna dahil olur. Elmir Xankişiyevin uzun ötürməsi Vüqar Nadirov. Topun ötürüldüyü zonadan bir qədər uzaqdaydı və o topa çata bilmədi. Autu Neftçi atacaq. Aslan Kərimov. Meydanın mərkəzində Emin İmaməliyev tam nəzarətsiz idi. Topun ötürüldü, onun Samir Musayevə ötürməsi. Samir isə nə müdafiəçini keçə bilmədi, nə də ki, komanda yoldaşına dəqiq ötürmə etdi. İlham Yadullayev topu meydandan çıxarır. Bu o məqsəd edilir ki, Neftçi komandasının zədələnmiş oyuncusuna əgər yardım göstərmək, tibbi yardım edilmək lazımdırsa tibb personalı meydana daxil olsun. Zöhrəb Qədiyev buna icazə verir, ancaq həkimlər indi meydanın kənarında getmana tibbi yardım edəcəklər. Zahur Tağızadə. Azər Cabbarov. Elmir Xankişiyev topa çata bilmədi. Qarabağ Azərsun futbolçuları. Samir Musayev. Azər Cabbarov. Nadir Nəbiyev. Özünü yetirən Nadir Nəbiyev müdafiəçilərin köməyinə çatan. Topun qarşısını kəsir, qayda pozulmayıb, oyunu davam etdirmək lazımdır. Yox, indi. Daha bir oyuncu dəyişikliyi Neftçinin heyətində növbəti oyuncu dəyişikliyi olacaq. Şəmkir futbolçuları isə Sumqayıt kollektivinin qapısından 5-ci topu keçirir. Nömrəli oyuncu Neftçinin 2 nömrəli futbolçusu Igor Yetman oyunu davam etdirə bilməyəcək. Onun əvəzinə on beş nömrəli oyuncu Samir Abbasov oyuna daxil olur. Top uğrunda mübarizə zamanı zədələnən Igor Getman əvəzlənir. Bu futbolçu müdafiənin sağ cinahında mübarizə aparır və çox etibarlı və dəqiq müdafiədə çaşqınlıq yaranmamasında futbolçunun rolu danılmazdır. İndi o əvəzlənir və Neftçi Vidadi Rzaev. Topu bir qədər də sol cinaha ünvanladı, ancaq hücumu kəskin qurmaq Neftçi üçün bunu bacarmadı Neftçi futbolçuları. Bununla belə topa nəzarəti komanda əlində saxlayır. Sumqayıtda isə yerli Xəzər komandasının qapısına vurulan digər iki topun müəllifindən biri yenə də Kənan Kərimovdur. O deməkdir ki, futbolçu 4 qolun müəllifidir. Daha bir topu isə Fazil Pərvərov vurur. Xəzər Şəmkir 0-5. Qarabağ Azərsun Neftçi görüşündə isə 61-ci dəqiqə gedir. Hesab 1-1-dir. Top
bu rəqib oyuncudan yaxşı almağı bacardı. Hadisələri qabaqladı Vidadir Zayev və hücumu da özü başa çatdırdı qapıya qüvvətli zərbə ilə. Kokoyev, İlham Yadullayev səhvini düzəltməyə cəhd göstərir və hər halda Neftçi komandasının heç nədən Qarabağ Azərsin futbolçuları Neftçi üçün fərqlənməyə imkan yaratdı, ancaq paytaxt futbolçuları bundan yararlana bilmədi. İlham Yadullayev özü etdiyi səhvi özü düzəltdi. Bir qədər də ləngisəydi, qapıya endiriləcək zərbənin qarşısını almaq mümkün olmayacaqdı. Dəqiqələr ötdükcə meydanda oyunun xarakterində də müəyyən dəyişikliklər olur və qapılar qarşısında belə gərgin vəziyyətlər yaranır. Növbəti hücumu Neftçinin istənilən kimi alınmadı. Komandalardan hər hansı birinə üstünlük vermək çox çətindir. Tam bərabər səviyyədə keçən görüş və bütün bunlar hesabda da öz əksini tapır. Elmir Xankişiyev Mübariz Orucovla oynayır. Vüqar Nadirov topu Emin İmaməliyev. Top özündə çox saxlayır. Bununla belə itirmir Mübariz Orucova. Dəqiq ötürmə edir ancaq onun cərimə meydançasında mövqe seçmiş Elmir Xankişiyev ötürməsi. Neftçi futbolçuları topun qarşısını kəsir. İmaməliyev qapı qarşısına ötürmə, Hüseyin Məhəmmədov yerindədir. Topu dərhal irəli atır və Neftçinin əks hücumu Qurban Qurbanov Vüqar Quliyev onu qabaqlayır. Ruslan Musayev ilə oynayır. Qaydanı Neftçi futbolçuları pozur və Ruslan Musayevə qarşı köbutluq edilmişdi top. İlham Yadullayevdədir Ruslan Musayev. İmaməliyev vəziyyəti düzgün qiymətləndirdi. Cərimə meydançasının önünə isə ötürmə istənilən kimi alınmır. Out. Neftçi futbolçuları topu outdan oyuna daxil edəcəklər. Görüşün 65-ci dəqiqəsidir. Qarabağ Azərsun Neftçi 1-1. Ruslan Musayev yaxşı oynadı. Və Hüseyin Məhəmmədov çıxışda köbut səhvə yol vermişdi. Az qala Azər Cabbarov ikinci topu Neftçinin qapısından keçirəcəkdi. Zərbə əgər top qapıya düz getsəydi o halda Hüseyin Məhəmmədovun geriyə qayıtması mümkünsüz idi və müdafiəçilərdən də heç kim təhlükəni sovuşdurmağa imkan tapmayacaqdı. Epizodu bir də izləyək. Hüseyin Məhəmmədov çıxışda səhvə yol verir, ancaq zərbənin qeyri-dəqiqliyi topun qapıdan keçməsini məhz bunun sayəsində top qapıdan keçmədi. İkinci hissədə təhlükəli vəziyyətlərin sayında Qarabağ Azərsun üstündür. Qurban Qurbanov cərimə meydançasına daxil olur, onu yıxırlar və Zəhrab Qədiyev 11 metrlik nöqtəni göstərir. Dərhal da Qarabağ Azərsun futbolçularının etirazı ilə qarşılaşır indi Zəhrab Qədiyev sarı vərəqi göstərdi Qarabağ Azərsun futbolçusuna. İkinci hissənin 22-ci dəqiqəsində Zəhrab Qədiyev Qarabağ Azərsunu penalti ilə cəzalandırır. Epizodu bir də izləyirik.
Defçi komandasının hesabda irəli çıkmak için real imkan kazanır. Zərər çəkən özü bu zərbəni yerinə yetirəcək. Qurban Qurbanov vurur və top qapıdan keçir. Eduard Kokoyev komandanı qoldan xilas edə bilmir. 67-ci dəqiqədə Neftçi Qarabağ Azərsunla görüşdə yenidən irəli çıxır. Topun necə vurulduğunu bir daha izləyək. Zərbədən əvvəl bütün futbolçular gördüyünüz kimi cərimə meydançasına daxil olur. Hey! 11 metrlik cərimə zərbəsi vurularkən futbolçuların zərbədən əvvəl cərimə meydançasına daxil olmasına icazə verilmir. Bu hal bütün turnirlərdə, çempionatlarda belə vəziyyətlərlə tez-tez rastlaşırıq. Futbolçular özlərini saxlaya bilmir. Həm zərbəni yerinə yetirən komandanın üzvləri, həm də qapısına penalti vurulan komandanın oyunçuları geriyə çəkilirlər. Neftçi üçüncü topu vurur. Bir-birinin ardınca komandanın iki müvəffəqiyyəti. 3-1 Bakılılar irəli çıxır. Bu mənə elə gəlir ki ikinci hissədə meydana çıxan Aslanov bu topun müəllifidir. Altmış dokuzuncu dəqiqədə Neftçinin üstünlüyü 2 topa yüksəlir. Beş nömrəli oyunçu Eltay Aslanov Qarabağ Azərsunun qapısına vurulan üçüncü qolun müəllifi olur. Beləliklə 67-ci dəqiqədə Qurban Qurbanov Neftçini yenidən hesabda irəli çıxardı və bundan 2 dəqiqə sonra Neftçi üçüncü topu vurdu. Top qapı trinə dəyir. Mübariz Orucov. Hüseyin Məhəmmədovdan top ötüb keçmişdi, ancaq qapı trinə dəyib meydana qayıtdı. İkinci hissədə epizodu bir də izləyək. Təhlükəli vəziyyətlərin sayında Qarabağ Azərsun ikinci hissədə bir-birinin ardınca 3 təhlükəli vəziyyət yaratsa da onların heç birindən istifadə edə bilmədi və 2 dəfə topun qapı trinə dəyməsi də dediklərimizə sübutdur. Ancaq 67 və 69-cu dəqiqələrdə buraxılan qollar indi Qarabağ Azərsun futbolçularını böyük çətinlik qarşısında qoyub. Kollektiv Neftçi kimi güclü komanda ilə oyunda 2 top fərqi aradan qaldırmaq məcburiyyəti ilə üz-üzədir. Növbəti hücum qapı qarşısını ötürmə ancaq Hüseyin Məhəmmədov irəli çıxıb topu götürür və Elmir Xankiyevə ünvanlanmışdı. Bu ötürmə o heç cürəmin topa yetişə bilməzdi. Qarabağ Azərsunun isə hücumu davam edir. Yenə də sol sağ cinahdan Mübariz Orucov. Vüqar Nadirov yenidən Mübariz Orucov ötürür topu. Samir Musayev
hücumu qafiya zərbiyle başa çatdırsa da komanda müvəffəqiyyət kazana bilmədi. İndiki halda yarı çədbərinin liderlər qrupunda vəziyyət Neftçi 57 xalla öndədir. Təbii ki, Şəmkir futbolçuları indiki halda Qarabağ Azərsunla xalları bərabərdir 53. Ancaq şəxsi görüşlərdə Şəmkir futbolçuları üstün olduğundan indi onlar ikinci pillədədir. Öz meydanında mərkəzi Ordu İdman klubu ilə görüşdə hələ ki müvəffəqiyyət qazanmağa imkan tapmayan Xəzər Universiteti futbolçuları 43 xalla 4-cü mövqeydədir. Məhz bu dörtlük çempionatda yekunda biz ilk 4 pillədə bu kollektivləri görəcəyik. Çünki 5-ci pillədəki Şəfa komandasının 35 xalı var və sonraki görüşlərdə 7 xallıq fərqi aradan qaldırmaq Şəfa futbolçuları üçün heç də real görünmür bu. Ancaq kimin hansı mövqədə olması bu görüşün nəticəsindən çox asılı idi və Neftçi futbolçuları 3-1 hesabı ilə indi irəli çıxmaqla demək olar ki bu ilki mövsümdə ölkə çempionluğunun taleyini müəyyənləşdirmiş olur. Bu komanda qalib gələcəyi təqdirdə böyük bir fərqlə irəli çıxır və növbəti turlarda bu üstünlüklərini əldən verəcəyi real görünmür və bu barədə biz reportajın gedişində bəzi nüansları sizlərə çatdırmışıq. Bugün həm Moyik, həm Xəzər, həm də Şəfa futbolçularla müqayisədə Neftçi kollektivi xeyli güclüdür. Yalnız Bakılı komandası baxmayaraq ki, yarı çətbəlində 6-cı mövqeydədir. Komandanın oyun səviyyəsi xeyli artıb və bu mənada yalnız Bakılı ilə görüşməyən mənada Neftçi üçün çətinlik yarada bilər. Qarabağ Azərsun komandasında daha bir oyunçu dəyişikliyi nömrəli oyunçu Şota Çamuxıdzi oyuna daxil oldu. Bu da qış fasiləsi dövründə Qarabağ Azərsun heyətinə cəlb olunan yeni futbolçulardandır. Samir Musayev meydana yenicə daxil olmuş. Orta Çamukidzi ilə oynadı və növbəti qayda pozuntusu bu dəfə Zaur Tağızadə sarı vərəqi ilə cəzalandırılır. Qarabağ Azərsunun kapitanı Elmir Xankişiyev cərmə meydançasında və onun əndəvərində Qarabağ Azərsunun 6 futbolçusu var və ümumiyyətlə bütün futbolçular Qapçı Kokoyev istisna olmaqla hamısı meydanın Neftçi hissəsindədir. Uzaqdan zərbə qeyri-dəqiq alınır, ancaq Zöhrab Qədiyev künç zərbə göstərir. Qarabağ Azərsun topu künçdən vuracaq. Qədər Şəmkir görüşündə hesab bir qədər də böyüyüb. 6-0. Digər 3 görüşdə isə hər hansı bir dəyişiklik baş verməyib. Neftçinin növbəti əks hücumu. Elmir Xankişiyev, Ruslan Musayev, out. Qarabağ Azərsunun heyətində
o Mübariz Orucov'un əvəzinə oyuna daxil olub. Neftçinin heyətində dəyişiklik və Vidadi Rızayev Vadim Vasilyev ilə əvəzlənir. Vüqar Nadirov müdafiəçilərlə mübarizədə uduzur və Neftçinin əks hücumu alına bilər. Vadim Vasilyev topa çata bilmir. Emin Mümaliyev çox orijinal formada rəqibdən ötüb keçdi, ancaq tək başına irəliyə bilmədi və nə də komanda yoldaşına vaxtında ötürməni etmədiyindən hücum istənilən kimi alınmır. Qarabağ Azərçin futbolçuları topa nəzarət əllərində saxlayır. İndi Vüqar Nadirov. Neftçi futbolçuları topu meydandan çıxarırlar. Out. İkinci hissənin 33-cü dəqiqəsi gedir. Qarabağ Azərsun 1, Neftçi Bakı 3. İlham Yadullayev ünvansız ötürmə və qapıçı Hüseyin Məhəmmədov topu oyuna daxil edəcək. Bir daha liderlər qrupunda vəziyyət ekranın küncündə görürsünüz ki, futbolçuları bu qələbə ilə ən yaxın izləyicilərə və xal fərqini 6-ya yüksəldir. Nəzərə alsaq ki, Şəmkir bir görüş az keçirib, bu halda Neftçinin üstünlüyünün 3 xal olduğunu deməliyik və bu 3 xal yarışların başa çatmasına cəmi 4 tur qaldığını nəzərə alsaq, o halda kifayət qədər samballı üstünlükdür. Vüqar Nadirov. Azər Cabbarov sona dək getdi bu topun ardınca, ancaq təbii ki Hüseyin Məhəmmədovdan onu qabaqlaya bilmədi. Elmir Xan Kişiyev. İmam Əliyev qapı qarşısına ötürmə. Vüqar Nadirov müdafiəçilə 3 müdafiəçi ilə mübarizə aparır. Bir qədər arxaya ötürməsi isə dəqiq alınmadı. Bununla belə autu Qarabağ Azərsun futbolçuları atır. Ruslan Musayev. Neftçinin əks hücumu. Qaydanın pozulduğunu bildirir hakim. Ruhulla Kərimov yardımcı referi Qarabağ Azərsun bu müdafiəçinin qaydanı pozduğunu bildirərək bayrağı qaldırdı. Zaur Tağızadə. Top meydandan çıxır. Oyunun başa çatmasına 10 dəqiqə qalır. Neftçi 3-1 hesabı ilə Qarabağ Azərsununa qalib gəlir. Neftçi futbolçuları topu yan xəttdən oyuna daxil etməlidir. Oyunun sonu yaxınlaşdıqca Qarabağ Azərsun futbolçularının məğlubiyyətlə barışdığı açıq-aşkar sezilir. Neftçi futbolçuları isə daha inamlı təsir bağışlayır. Vadim Vasilyev. Bir-birlərini başa düşmədilər Neftçi futbolçuları.
meydanda iki top vardı ve yalnız indi. Kokoyev topu oyuna dahil edebilir. Vasiliev rəqibinin birinden ustalıkla keçdi, ancak ikincisini ötə bilmədi. Qarabağ Azərbaycanın da hücumu alınmır. Qurbanov, Aslan Kerimov, Kankişiyev ile oynuyor. Ruslan Musayev topu itirir ve kaydanı da bozur. Emin Guliyev. Qarabağ Azərbaycanın iki oyuncusu sonra da rəqiblə mübarizədən qalib çıxır və İmam Əliyev topla bir qədər irəlilədikdən sonra onu Samir Musayevə, daha dəqiq desək onun olduğu zonaya ünvanladı. Qarabağ Azərbaycan futbolçuları hücumlarını davam etdirir. Küncdən zərbə. Son anda top Qarabağ Azərbaycanlı futbolçunun ayağından meydanı tərk edib və Hüseyn Məhəmmədov top oyuna daxil etməlidir. Onun zərbəsindən sonra Qarabağ Azərbaycanlı futbolçular indi fərqi minimuma endirə bilərdilər. Hüseyn Məhəmmədov bu epizodda dəqiq oynadı. Ruslan Musayev. Onu yıxırlar. Bugünkü görüşdə biz anonslardan da siz bunu bilirsiniz ki, müxtəlif hədiyyələr, o cümlədən 3 minik maşını oynanılır və oyun başa çatdıqdan sonra futbol tamaşaçılar daha belə mükafatların da sahibi ola biləcəklər. Zərbə qüvvətli və təhlükəli alınsa da qapının yanından keçir və oyunun 86-cı dəqiqəsi gedir. Neftçi çempionluq uğrunda mübarizədə əsas rəqiblərindən olan Qarabağ Azərbaycanla oyunda 3-1 hesabı ilə irəlidədir. Hər halda bir illik futbolsuzluq, onun ardınca isə ötən il mayın 17-sində startı verilən bu çempionatda turlar arası fasilənin çox uzun çəkməsi və futboldakı bu qeyri-müəyyənlik komandaların ustalıq səviyyəsinin aşağı düşməsi ilə nəticələnib ki, bu da bunun da aradan qalxması belə qısa zamanın işi deyil. Ancaq hər halda bugün güzəşsiz mübarizənin şahidi olmağımız gələcəyə nikbin baxmağımıza əsas verir. Yaxşı mənada barışmazlıq bu özü inkişafı şərtləndirən başlıca amillərdəndir. Vasiliyev topu Zaur Tağızadənin hərəkət istiqamətinə də irəli ötürür, ancaq İlham Yadullayev səhvsiz oynuyor. Azər Cabbarov, Vüqar Nadirov, Elmir Xankişiyev və Qarabağ Azərbaycan futbolçuları hücumun səmtini dəyişərək indi sağ cinaha ötürülür top. İmam Əliyev özü bu hücumu başa çatdırır.
Hüseyin Məhəmmədov topu qapı tribünlərindən aşırır və Qarabağ Azərsin futbolçuları küncdən zərbə vurmaq hüququ qazanır. Onlar da üçüncü künc zərbəsini vuracaqlar. Gərmə meydançasında Hüseyin Məhəmmədov topu əlindən buraxdı, ancaq indi o ikinci həmlədə topu götürür və zədələnir. Topu auta göndərir və indi yox, top auta getmədi, ancaq Hüseyin Məhəmmədov topu auta vurmaqla ona yardım edilməsini istəyir. Zöhrab Qədiyev oyunu saxlayır. Burada bir anlaşmazlıq yaşanır. O desən belə hallarda hakim əgər oyunu saxlamışsa, o mübahisəli top atmalıdır. Bəli, elə də olur. Top baş hakimə ünvanlanır, ötürülür və indi o mübahisəli top atır. Qarabağ Azərsin futbolçuları topu Neftçi futbolçularına verdi. Centilmenlik hərəkətlər bir-birinə əvəzlədi. Və budur, Zəhrab Qədiyev görüşün başa çatdığını bildirir. Qarabağ Azərsin Neftçi görüşü 3-1 hesabı ilə Neftçinin xeyrinə nəticələnir.